Salam sabahınız, hörmətli tamaşaçılar. Gününüzün uğurlu olacağına inanırıq. İdman kanalının bugünkü səhər proqramında bir-birinlə maraqlı rubrikalar və mövzular sizə təqdim olunacaq. Odur ki, gözünüz bizdə olsun. Salam sabahınız, xeyir olsun, hörmətli tamaşaçılar. Həftənin bazar ertəsi üçün nəzərə tutulan ilk buraxılışımız efirdədir. Bu dəfə də sizə maraqlı qonaqlardan, rubrikalardan, dünya çempionatından, bəzi idman xəbərlərindən məlumat verəcəyik. Elə idman xəbərlərindən söz düşmüşkən, başlayaq xəbərlərdən. Təbii ki, bizim üçün sevindirici məqam dünya çempionatı deyil. Dünya çempionatında düzdür, bütün dünya ona azarkeşlik eləsə də bizim milli komanda həmin o dünya çempionatına mübarizə aparmır. Ancaq hər halda milli komandamız ötən gün yollaşıq görüşünü qüvvəsini sınadı və bizi sevindirdi Kseniya. Tarixin ilk dəfə idi. İndiyə kimi 12 dəfə qarşılaşmışdılar Şimali Makedoniyalı futbolçularla. Ancaq tarixdə ilk dəfə idi ki, Azərbaycan millisi səfərdə Şimali Makedoniyanı məğlub eləyirdi. Özdə necə məğlub elədi? 8-1 hesabı ilə. Yox, o 21 yaşlı futbolçulardı. Yəni İsveçə yollaşı görüşündə uçublar. Bu haqda sən məlumat verərsən, ancaq mən milli komandamızın dünənki oyununa qısa toxunum. Çünki həqiqətən bir tarixi qarşılaşma idi. Niyə tarixi? Çünki indiyə kimi Azərbaycan millisi heç vaxt ardıcıl 5 oyunda qələbə qazanmamışdı. Bu bir tarixi göstərici idi. Qeyd edeyim ki, noyabrın 16-sında milli komandamız Kişinevdə Moldovanı 2-1 hesabı ilə məğlub elədi. Buna qədər Millətlər Liqasında ardıcıl qazanılan 3 qələbə var idi. Xatırlayırsınızsə, Slovakiya, Qazaxıstan, bir də Belarus milliləri üzərində qazanılan qələbələr. Ondan sonra noyabrın 16-sında qeyd elədiyim kimi yollaşı görüşünə Kişinevdə Moldovanı 2-1 hesabı ilə üstələdi. Bu dəfə isə Skopyədə Şimali Makedoniyanı 3-1 hesabı ilə məğlub elədi milli komandamız. Baxmayaraq ki, hesabda geri düşmüşdülər futbolçularımız. Biraz da yaxın gəl Kseniya. Hesabda geri düşmüşdülər. 25-ci dəqiqədə qapımızı təyin olunan bir dəxlisiz penaltisi var idi. Şimali Makedoniyalılar hesabı açsalar da sonradan futbolçularımız ardıcıl 3 gol vurub oyunu qalib başa vurdular. Qalib başa vurdular, artıq yəqin ki, futbolçularımız vətənə də qayıdıblar. Ancaq 21 yaşlılarımız dünən bizi məyus edirlər. Digər oğlumuzdan danışmaq istərdim. Türkiyənin Antalya şəhərindəki təlim məşq toplanışını başa vuran 21 yaşadakı futbolçulardan ibarət Azərbaycan milli komandası yoldaşlıq oyunu keçirib və oyunun nəticəsində bizim komandamız 8-1 hesabı ilə rəqibini məğlub edib. Dünya çempionatından danışaq, milli komandamıza həsr olunan xəbərlər bloku ilə tanış oldunuz. Dünya çempionatı başladı, sadəcə 22-ci dünya çempionatı idi. Deməli, bu dəfə ilk dəfə olaraq müsəlman ölkəsində Qətərdə təşkil olunurdu yarış. Yarış təxminən bir ay ərzində keçiriləcək və Qətərin 5 şəhərinin 8 stadionunda oynanacaq bütün qarşılaşmalar. Və bu dəfə turnirin açılış maçında meydan sahibi Qətər və Ekvador komandaları üz-üzə gəlirdilər. Amma meydan sahibi heyf ki, uduzub. Bu da ilk dəfədir tarixdə. Bəli. 92 ildir ki, meydan sahibləri uduzmurdular. Əgər xatırlayırsanısa, 2018-ci ildə Rusiya millisi, hal-hazırda kadrlarda izləyirik, bir yerdə baxaq. Bu, açılış mərasimindən olan kadrlardır. Kadrlarda həqiqətən möhtəşəm təşkil eləmişdilər, ancaq onu da əlavə edim ki, nə qədər möhtəşəm təşkil eləsələr də təşkilatçılıq baxımından hələ bizdən öyrənilməsi çox şeylər var. İndiyə kimi bir çox dünya Avropa çempionatları, ilk Avropa oyunlarında göstərdiyimiz, sərgilədiyimiz açılış mərasimləri hələ illər keçəcək ki, xatırlanacaq və qeyd elədiyim kimi həqiqətən bizdən öyrənilməli çox şey var. Biz artıq bir idman ölkəsi kimi çox məşhurlaşmışıq bütün dünyada. Qətər ilk dəfə də dünya çempionatı keçirir. Baxmayaraq ki, biz dünya çempionatı keçirməmişik, ancaq indiyə kimi çox yarışa ev sahibliyi eləmişik. Həmin o dünya çempionatının açılış mərasimindən kadrlardır. Qeyd edeyim ki, ilk dünya çempionatı, hər dəfə dünya çempionatı olduqca yada düşürdü, Kseniya. İlk dünya çempionatı 1930-cu ildə, bunu hər kəsə yəqin ki, xatırlayır, futbolla maraqlananlar, Uruguayda keçirilmişdi, 13 ölkə qatılmışdı, bir maraqlı məlumat. O vaxt ölkələrinin, demək, Avropadan 4 ölkə gedmişdi Cənubi Amerikaya, Uruguaya. Çox o ölkələr yolla bağlı problem yaşadıqları üçün dünya çempionatına yola görə, yəni dünya çempionatına gedə bilməmişdilər. Bax, belə 13 ölkənin komandası yarışmışdı. Finalda da Uruguay, Argentinanı 4-2 hesabı ilə məqlub eləyib ilk dünya çempionluğunu rəsmiləşdirmişdir. Və vaxtı ilə Fransa seçməsinin heyətində çıxış edən Marcel Desailly dünya kubokunu stadiona gətirmişdir. Bax, belə maraqlı məlumat. Başqa dünya çempionatı ilə bağlı məlumatları qeyd edeyim ki, dünya çempionatının açılış matçı haqqında qısa da olsa xəbər verdim.
Ekvador Qətər millisini 2-0 hesabla məğlub elədi. Hansı ki, deməli, bu oyuna qədər bir neçə gün idi ki, Bəhreynli jurnalist təxminən belə bir iddialı bir xəbər ortaya atmışdı. Qalmaqallı bir xəbər idi. Çünki xəbərdə belə o əksini tapmışdı ki, güya Qətər millisinin rəsmiləri Ekvadorun 7 futbolçusuna, yoxsa 8 futbolçusuna 7,4 milyon rüşvət təklif edib uduzmaların müqabilində. Ancaq oyun göstərdi ki, heç də elə deyil. Ya da doğrudan belə bir xəbər var idi. Ancaq Enner Valencia rəhm eləmədi Qətər millisinə. Çünki elə oyun başlayan kimi artıq 3-cü dəqiqədə hesab açmışdı. Enner Valencia görürsünüz, Ekvador millisinin şəklini görürsünüz. Eyni zamanda Enner Valencia, Fənərbaxçalı futbolçunu yəni görürsünüz hal-hazırda ekranlarınızda. Enner Valencia rəhm eləmədi. 92 ildən sonra ənənə pozuldu deyə bilərik. Ənənə pozuldu. Bəli, və Dünya Çempionatının açılış maçında meydan sahiblərindən məhrub oldu. Və bir maraqlı fakta var. Çünki indiyə kimi elə açılış maçında, yəni Dünya Çempionatının ilk qolu penaltidən vurulmamışdı. Enner Valencia düzdür, penaltiyə qədər qol vurmuşdu. Ancaq sonradan əmin qolu VAR sistemi işə qarışdı. Cüzi bir oyundan kənar vəziyyət var idi. O haqda deyə danışacağım. Onu da əlavə edeyim ki, hörmətli tamaşaçılar, deməli, Enner Valencia dünənki oyunda dubl elədi, komandasını qələbə qazandırdı, da elə deyil. Ancaq buna qədər sonuncu dəfə Qətər millisi ilə maçda dubl eləyən futbolçu Emin Mahmudov idi. Bizim futbolçumuz idi. Əgər xatırlayırsınızsa, 2021-ci ildə Qətər millisi ilə yollaşı görüş keçirmişdi milli komandamız. Həmin oyunda 2 gol vurmuşdu Emin Mahmudov, hansı ki, həmin qarşılaşma 2-2 hesablı bərabərli ilə yekunlaşmışdı. Özə maraqlıdır ki, dünən milli komandamız Şimali Makedoniyanı səfərdə 3-1 hesab ilə məqlub edir ki, Seniya. Ardınca Emin Mahmudov yada düşür. Niyə? Çünki Enner Valensiyanın dublundan sonra təbii ki, Emin Mahmudovun dublunu xatırlamamaq mümkün deyil idi. Bax, belə dünya çempionatı həqiqətən futbol bayramıdır. İnsanlar bunu, yəni, əgər olimpiyada dördürlüyün zirvə yarışıdırsa... Bu görüntünü şərh etmək istəyərdim. Demək, mundialı işıqlandırmaq üçün Qətərə gedən braziliyalı jurnalistin açıqlaması var bizdə. Dünya çempionatına qədər ən maraqlı xəbər idi. Bəli, demək, nə deyir jurnalist? Jurnalist deyir ki, Qətərdə azan səsini işitdim və məscidin önündə dayandım. Müsəlmanlar gün ərzində bir neçə dəfə buna qulaq asırlar. Bu, Qətərdə gördüyüm ən gözəl şeydir və məni heyran etdi. Belə əziz tamaşaçılar. Əlbəttə, azan səsindən gözəl nə var idi ki? Nə var ki? Ən gözəl, yəni, onu artıq braziliyalı ifadə eləyib. Yəni, bizim bu haqda danışmağımız bəlkə biraz düz çıxmaz. Yəni, dünya çempionatı haqqına da qeyd eləmək istəyirəm. Çünki dünya çempionatı həqiqətən, əgər olimpiyada bütün idmançılar üçün yarışların, dördürlüyün zirvə yarışıdırsa, dünya çempionatı da futbolçular üçün təsəvvürlə dördürlüyün zirvə yarışıdır. Çünki dünya çempionatına gedmək özü böyük xoşbəxtlidir ki, hər adama qismət olmur. Hər dünya çempionatına kimi olan kadrları xatırlayırsınızsa, misal üçün, braziliyalı futbolçuların hər dəfə öz adlarını həmin o 22 nəfərli siyahıda görəndə ki, yaşadıqları o sevinç hisslərin izləyəndə adam başa düşür ki, həqiqətən dünya çempionatına gedmək böyük xoşbəxtlidir. Bax, belə klipi izlədik. Maraqlı bir klip idi. Səhər-səhər əhval ruhiyyəni qaldıracaq bir klip idi. İzlədik dünya çempionatına bağlı klipi. Qeyd edelim ki, dünya çempionatına bugün 3 oyun keçiriləcək. Maraqlı bir qarşılaşmalar gözləyir bizi əslində. Deməli, Bakı vaxtı ilə saat 17-də İngiltərə və İran milliləri üzrə gələcəklər. Bu oyuna baxmağa dəyər həqiqətən. Bundan başqa saat 20-də, axşam saat 8-də Senegal, Niderland və gecə saat 11-də, yəni 23:00-da Amerika Birləşmiş Ştatları US millilləri üzrə gələcəklər. Bu da maraqlı oyun olacaq. Həqiqətən, 3 oyun, 3-ü də maraqlıdır. Yəni, dünya çempionatı elədi ki, 4-dən 1 keçirilən yarışdır da. Oturub mənə elə gəlir, hər gün 2-dən, 3-dən oyuna baxmaq normaldır. Hansı ki, bu yaxınlarda Piqué karyerasını bitirəndə qeyd eləmişdi ki, əslində 90 dəqiqə çoxdur futbolçu. Ancaq mənə elə gəlir ki, heç də çox deyil. Yəni, mənə qalsa, mən oturub 3 dənə yoxu, 5 oyuna da baxaram 90 dəqiqədən. Hətta 120 dəqiqədə eləsələr, mənim üçün problem yoxdur.
Başka ne haberin var Hüseyin? Bəli, başka haberim var. Demek Azerbaycan taekwondoçuları Meksikan Guadalajara şehrinde keçirilen dünya çempionatını 1-3 medalla başa vurublar. Belə ki, son olarak mübarizaya koşulan Minay Əkbər ve 46 kilogram çəkidə ve Qasım Maqamedov 58 kilogram çəkidə medalsız qalıblar. Ama Azerbaycan mundialında ümumilikdə 8 taekwondoçu ile təmsil olmuşdu. Yığmada yalnız 68 kilogram çəkili İdmançımız Cavid Ağayev bürünç medala sahib olub. Bu da qeyd etmək istəyirəm ki, son ilin ən zəif göstəricisidir. Əslində taekwondo ilə bağlı onu da əlavə edeyim ki, ümumiyyətlə milli komandadakı dəyişikliklər, köhnə baş məşqini yenidən geri qaytarmaq, heyətdə əl gəzdirmək ancaq yenə də işə yaramadı. Bilmirəm taekwondo ilə bağlı son illər nələr baş verir, ancaq taekwondoçularımızın uğurlu nəticələrini xatırlamamaq günah olardı ki, çox uğurlu nəticələrimiz var. Onların fonunda dünya çempionatından yalnız bir bürünç medalla qayıtmaq, təbii ki, nə bilim, biraz qəbul edilməzdir. Təbii ki. Deməli, şahmatdan danışmaq istəyirəm. Şahmat üzrə komandalar arası dünya çempionatı keçirilir. İsraildə yarışa milli komandamız çox uğurla başlayıb. Temur Əcəbov bundan əvvəlki yarışda ölkəmizi təmsil eləməmişdi. Ancaq bu dəfə milli komandamızın niyyətində İsrailə yollanıb. Qeyd edeyim ki, bu dəfə fərqli bir formatda keçirilir dünya çempionatı. Əvvəlcə 6 komandalı qrupda mübarizə aparmaq lazımdır ki, özə günə 2 dənə oyun keçirmək lazımdır. Və milli komandamız yarışın ilk günündə 2 qarışmada qüvvəsini sınayıb. Əvvəlcə Özbəkistanı məğlub eləyiblər. Deməli, Şəhriyar Məmmədyarovla Rauf Məmmədov qələbə qazanıb. Teymur Rəcəbov rəqibi ilə sülh bağlayıb, Aydın Süleymanlı məğlubiyyətlə üzləşib. Buna baxmayaraq komandamız deməli Özbəkistanı məğlub etməyi bacarıb. Daha sonra Amerika Birləşmiş Ştatları milli komandası ilə üzsə gəliblər. Bu dəfə də 3-1 hesablı qələbə qazanıblar. Deməli Şəhriyar Məmmədyarovla Teymur Əcəbov öz görüşlərini qələbə ilə yekunlaşdırıblar. Qədir Hüseynovlar, Vüqar Əsədli isə heç-heçə oynayıblar ki, bu da təbii ki komandamızın işinə yarayır. Bugün daha 2 görüş olacaq. Bu dəfə əvvəlcə Hindistan, daha sonra isə Polşalı şahmatçılarla üz-üzə gələcəklər. Milli komanda kişilərdən ibarət milli komandamızın üzvləri. Şahmatla bağlı danışdıq. Qarşıda bizim... Bəli, bizim təqvimimiz var, amma ümumi təqvimdir. Demək, idman, dünya idman aləmində bugünə baş verən ən mühüm hadisələrdən danışacaq öz təqvimimizdə. Gəlin, birlikdə izləyək. Belə, təqvimimizi izlədik. Dünyada bugünlə bağlı baş verən ən son tarixi hadisələrin şahidi olduq ən azı bizim efirimiz vasitəsilə. İndi istəyirik. Bəli, qonaqlarımızı təqdim edək. Bugün çox maraqlı qonaqlarımız var və çox maraqlı idman növünə danışacaq biz bugün. Orxan, gəl birlikdə studiyamıza dəvət edək qonaqlarımızı. Demək, Elçin Hüseynov MMA döyüşçüsü, Qarabağ qazisi və Samir Hüseynov şəxsi məşqçi. Hər birinizə xoş gördük, sabahınız xeyirli olsun. Xoş gəlmişsiniz, əyləşin. Səhər tezdən necə də yuxudan durub? Yoxsa məşqiniz olur ümumiyyətlə səhər tezdən? Bəli, bəli, səhər məşqiniz olur. Səhər olur. Saat neçədə xəminə durursunuz? 8-dən 12 arası. 8-dən? O da mənə gəlir ki, verirsiniz. Sübh tezdən 8-dən, 12-ə kimi. Elçin müəllim, başlayaq yarışlardan. Qarşıda nə yarışı var? Bildiyim qədər 93 kilogram çəki dərəcəsində qüvv Sizin qarşıdakı yarışdan danışasınız, ümumiyyətlə, nə vaxt, harada keçiriləcək və necə hazırlaşmışsınız, məqsəd nədən ibarət? Təbii ki, qalib gəlməkdir məqsəd, ancaq hər halda sizin dilinizdən eşitsək daha yaxşı olar. Buyurun. Sabah xeyir olsun, bütün xalqımızı salamlayıram. İnşallah dekabrın 17-si Gürcüstan Tiflis şəhərində Yaguar təşkilatının keçirdiyi yarışda qatılacam, 90 kiloda. Yəni, yüksəl səviyyədə hazırlaşırıq. Azərbaycan komandasını yalnız siz təmsil edirsiniz, Azərbaycan? Xeyr, 6 çəkidə idmançımız var, 6 nəfərdən ibarət komandamız var. Sizin çəkinizdə yalnız sizsiz? Bəli, 93 kiloqramda mən Azərbaycanı təmsil edirəm. Hansı çəkilərdə ümumiyyətlə? 57 kilo, 62 kilo, 71, 84, bu çəkilərdə idmançı var, bizim yoxdur. Salam məlim, ümumiyyətlə, məşqlər necə gedir? İstəyərim məşqlər hazırlıq barədə məlumat verəsiniz. Gündə neçə dəfə? Gündə 3 dəfə məşqlərimiz olur adətən. İndi inşallah dekabr ayını yarışı yola verdikdən sonra fikrimizə var ki, klub rəhbərliyi ilə birgə bizə böyük dəstək olurlar. Qəbələyə zubor salmaq istəyirik. Çünki artıq 2023-cü ilin haradasa yanvar-fevral ayında fikirlərimiz var ki, Elçin Hüseynovla
biz Amerika'da təlim məşq toplantılarına yollanaq, haradasa bir aylıq. Yani fikirlerimiz tam irəli getməkdir. İnşallah ki. Bəli, Elçin mənim sizlə davam etmək istərdi. Bildiyimiz kimi siz yeni yarışdan qayıtmışsınız Gürcüstan şəhərindən. Bəli, və təəssüflər olsun ki, məğlub olmuşsunuz. Bəli, məğlubiyyətdən biraz danışaq, onun səbəbləri. İnan Allah, gələndən özümə gələ bilmirəm. Yəni, o fragment... Çətli orada həzm eləmək hərdən. Bəli, bəli, o fragment da var. Yəni, yaxşı başladım döyüşə. Halbuki, nakdanta da saldım. Saldım və orada bir səhvliyim oldu ki, üstünə getmədim. Amma çox heyfsənirəm ki, yəni bir dənə səhvə görə... Füşət əllə verir. Bəli, bir dənə səhvə görə... İdman belədir də, özdə döyüş. Orada adı bir, balaca bir səhv görürsən. Bildiyiniz kimi tək bizim idman növü yox, bütün idman növləri. Bir dənə xırda səhv... Ancaq bu da ən azı təcrübədir, yəni hər... Udarsan da, ucuzarsan da, ancaq təcrübə qazanmaq... Biz artıq qarşıdakı yarışlara da kömək. Biz artıq sevinirdik ki, artıq uddu. Franov qəfəsə girmək istəyirdi ki, olmadı, elə oldu. Bir dənə səhvlik, həqiqətən özümə gələ bilmirəm. O haralıydı rəqib? Gürcüstanlı idi, özə çox güclü idmansı idi. Düzdür, mənim çəkim 93 plüsdür, 130 kiloya kimi, yəni mən döyüşə bilərəm. 93-dən ağır çəkim. Bəli, 114 kilo idi, mən də 96 kilo idim. Amma ona baxmayaraq, yəni çıxdım, döyüşdüm və bir dənə səhvliyə görə məğlubiyyət oldum. Amma inşallah o səhvlərin üstündə hazırlaşıram. Allahın izni ilə önümüzə baxırıq. Həmin o, indi gedəcəyiniz bir yarış var. Orada 93 kiloqramda başqa kimlər var? Yoxsa elə həmin rəqibdir? Xeyr, xeyr. Orada çoxdur. Özbək var, İranlı var, Tacik var. Hamısını tanıyırsınız da? Ruslar var, Ukran var. Bəli, bəli. Elə bil ki, bir dənə təşkilatdır. Biz onunla müqavilə bağlayırıq. Ayda 2 dəfə, 3 dəfə döyüş verir bizə. Yəni, elə bir turnirdir. Orada da rəqiblərimizi tanıyır. Mənim çəkimdə, məsəl üçün, 6 dənə başqa ölkənin idmançıları var. İndi inşallah bu döyüşümdə istəyirlər ki, İranlı var, İranlı ilə döyüşüm. İndi qismət olsa, öz sözümüzdə deyərik. Daha əvvəl döyüşdüyünüz rəqiblər də olacaq bu yarışda. Hamısıyla görüşmüşsünüz ümumiyyətlə, yoxsa? Bəli, xeyr, xeyr. Bir dəfə döyüşmüşəm. Yəni, revanş mənasında deyirsiniz. Yox, ümumiyyətlə, yəni rəqiblərin tanışdırılması. Daha əvvəl qarşılaşdığınız rəqiblərdir. Xeyr, xeyr, ikisi ilə döyüşmüşəm, amma 4-ü qalır. Və Samir müəllim nə fikirləşir? İnşallah... O rəqiblər, misal üçün, yəqin ki, görüşlərinə baxmışsınız da, ən azı video yazı şəklində. Yaguar Ligasında hansı idmançılar vuruşur. Yəni, biz Ligaya qoşulmamışdan əvvəl, müqavilə bağlamamışdan əvvəl, biz bilirdik ki, o Liga artıq 28-ci seriyasını keçirdir və onunla hansı klublar, hansı dövlətlər bir yerdə təşkilatçılıq edir, nümayəndəlik edir və vuruşurlar. Biz artıq idmançılara bələdik. İnşallah ki, biz də təlim məşq toplantılarımızı davam elətdiririk, dayanmadan. Qafa idman klubun idmançı yerdə biz. Çox gözəl qələbə ilə qayıdacaq. Biz öz buradan istifadə edərək bizim klubun direktoru Eminov Qafara öz təşəkkürümüzü bildiririk. Sağ olsun. Yüksək səviyyədə şərait yaradır. Bəli. Gündə yarışa, məsəl üçün, bir ay qalmış, gündə 2 dəfə, 3 dəfə bizə şərait yaradır məşqlərimizi. Qəbələ İdman klubunda, Bakının özündə, yəni çox vaxt rayonlarda oluruq. Özü biz bilirsiniz ki, rayon havası, rayonun tam fərqlidir, bəli. Ona görə təşəkkürümü bildirəm mən də Eminov Qafara. Əlbəttə, idmançı üçün nə lazımdır? Hazırlıq üçün məkan olmalıdır. Bəli, bəli, düz. Elçin müəllim, bu idman növünə necə gəlmişsiniz? Niyə məhz? Bu idman növünə yolum uzun olur. Yəni, futboldan gəlmişəm, güləşə keçmişəm. O, uşaqlıqda hamıda olur da, idman müxtəlif növlərinin özünü sinirsin. Harada özünü tapdın, onunla davam edirsin. Bəli, mən özümə, yəni futboldan başlamışam, gəlmişəm güləşə. 6 il güləşmişəm Neftçi bazada, güləşin klasik növü. Sonra hərbi xidmətdən sonra seçimim MMA olub. Özümüz də bildiyimiz kimi, indiki zamanədə həqiqətən MMA idman növünə çoxdur, maraq çoxdur. Gənclərin də marağı çoxdur. Tanınmış idmançılar da görürsünüz ki, güləşi, cidonu, taekwondonu atır, MMA-ya qatılırlar. Yəni, bizdə maraq oyatdı da, belə bir maraq yarandı, gəldim bu idmanı. Peşman deyilsiniz? Xeyr, peşman deyiləm, şükür Allah, idman ustasıyam, Azərbaycan Respublikasının idman ustasıyam. Yəni, nailiyyətlərimiz var, yəni, peşman deyilim. Elçin müəllim, həm də Qarabağ qazisidir, ikinci
vətən müharibəsində iştirakçısıdır. Ora necə getdiniz, çıxdınız, necə oldu? Ora könüllü, könüllü şəkildə, yəni heç bir çağırışsız könüllü şəkildə getdim, çıxdım orada. Yəni borcumuzdur, bugünkü gündə borcumuzdur. Yəni vətənə layiqli xidmət eləmək hər bir Azərbaycanlının borcudur, o da bizim öz borcumuzdur. Salam əlim, bu qarşıdakı yarışla bir qədər əvvəl qeyd elədiniz ki, artıq bələdsiz o rəqiblərin gücünə, kim bütün bunları müqayisə eləsə, bizim potensialımızı istəyərdim, açıqlayarsınız. Biz, belə deyim də, bizim potensialımız odur ki, biz aramsız məşqlər edirik gündə 3 dəfə. Yəni, inşallah ki, keçərcəyik, Allahın izniyə. Burada, üzr istəyirəm, burada necədir? Yəni, yenə digər idman növlərindəki kimi fəxri kürsü var, 1-2-3, yoxsa bir qalib olur, vəssalam. Burada, belə deyim, daha açıqlamanı belə verin, bu tamaşaçılar da bilsin. Burada Qran Pri gedir, Qran Pri yarışıdır bu. Yəni, bir çəkinin çempionu söhbəti var. Axırda çempionla idmanısı inşallah kəmər götürəcək. Kəmər və mükafat. Yəni, bizim də məqsədimiz... Uduzan çıxır. İnşallah ki, bu döyüş bizimdir. Burada bilirsiniz nə tədir? Şeradok söhbəti var. Burada qalibiyyət gəldikcə döyüşlər artır. Yəni, güclü idmançılar gəlir. Əgərsə, məqlubiyyət olursansa, yəni, zəif idmançılarla başlayırsan döyüşməyə, tadım ki, o zəifləri keçib yenə həmənki bir nəticələrə gəlməlisin. Yəni, burada qrampili söhbətdir. Əvvəl... Bu idman növünə maraq haradan gəldi, ümumiyyətlə, ölkəmizdən götürək də, siz bu işin içindəsiniz, Azərbaycanda Həbib deyəsən döyüşəndən sonra mələ gəlir ki, daha çox maraq artdı, yoxsa deməzdim, əvvəldən var idi maraq? Xeyr, biz Bəxtiyar Abbasov var, dostumuzdur, yəni, elə idmançılara baxa-baxa gəlmişik bir idmana. Xabib, düzdür, Xabib də güclü idmançıdır, amma bizim öz güclü idmançılarımız da var. Yəni, onlara baxa-baxa, biz də işləmişik ki, bu döyüşdə döyüşək. Niyə də Azərbaycanlı idmançı olmasın? Əlbəttə. Üzr istəyirəm, bugünkü gündə Azərbaycanda artıq yetərincə güclü idmançılarımız var. Məsələn, laf əvvələ geçsək, bu Azərbaycanda imamanın təməlini qoyanlardan, Azərbaycan İmam Federasiyasının rəhbəri Azad Əskərov. Ondan sonra Şəhriyar Abbasov, ondan sonra Bəxtiyar Abbasov, ondan sonra gəlir Tofiq Musayev, Mehman Məmmədov, Vüqar Kərəmov, Bizim artıq bir çox titullu idmançılarımız var və bütün dünya arenalarda tanır bunları. Biz də artıq MMA-da sözümüzü demişik. İnşallah da indən sonra deyəcəyik. Davam edirik, hörməli tamaşaçılar. Sualım yenidən sizədir. Gəlin, biraz bu idman növünün qaydalarından danışaq. Burada hər təşkilatın deyəsəniz qaydaları var. Bəli, bəli. Ona görə əgər zəhmət olmasa, onu xırdalayın bizim üçün. Böyük təşkilatdan götürsək UFC-də, məsəl üçün, yerdə... Dizlə başa vurmaq olmaz, kürəyin arxasına vurmaq olmaz, başın arxasına dizlə vurmaq olmaz. Bəs nə olar? Diskvalifikasiya? Bəli, bəli, xəbərdarlıq edilir. Təşkilatdan asılıdır da, indi götürək Yaponiyanı, Yaponiyanın təşkilatı, orada hər şey var. Yəni, hər istəyirsən var. Amma təşkilatdan çox şey asılıdır. Amma böyük təşkilata gələndə mən dediklərim, məsəl üçün, Yoxdur, qadağan olunmuş zərbələrdir. Yəni, ölümlə nəticələnə zərbələrdir. Ona görə qadağan olunub. Misal, Salam Məhəm, sizdən olsaydı hansıları əlavə eləyərdiniz və yaxud da oradan çıxarardınız? Belə deyək, Allah əvvələ geçsək. Əvvələrdə MMA yarınanda, yəni belə deyək də, mix martial arts yarınanda qarşıq döyüş növləri. Yerdə kəlləyə qədər icazə var idi. Allah əvvələrə geçsək. O tankın vaxtında. Tanka vursat, vuruşan vaxtlar. Qabağa gəldiyicən artıq çox şeyləri yığışdırdılar. Məncə də zədəsiz olmağa yaxşıdır. Zədə, travma, çünki mənə elə gələk ki, lazım deyil, ehtiyac deyil. Amma elə təşkilatlar da var ki, məsəl üçün, Elçin Hüseynovun vurguladığı kimi, rizm təşkilatında yerdə məsəl üçün çox şey var. Qadağan olunmuş zərbələr yoxdur. Yəni, nə istəsən, vura bilərsən. Tofiq Musayev də orada döyüşür, Vüqar Kərimov da, Mehman da. Mən axırıncı dəfə E-Class-da döyüşəndə, yəni orada böyük bir təşkilatdır, Moldovanın E-Class şəhərində, Moldovada. Orada da, məsəl üçün, bəzi zərbələr var idi, bəziləri yox idi. Bir dənə bu, Yaponiyadadır, o həmin yarışdadır, Rizində. Yəni, nə istəyirsən, vura bilərsən.
Mənim axırıncı yarışım Moldova'da oldu. Aha, yeri gelmişken, bəli, axırıncı yarış haqqında danışaq. Nə vaxtlarda olub? Elə bil ki, bir qalibiyyətdən sonra mı olub? Mənim elə bil, axırıncı yarışım, qalib gəldiyim yarışım Polşan Pols şəhərində oldu. Orada qalib gəldim. 47 saniyədə Ukrayna idmançısına qalib gəlmişdim. Ondan önə baxsaq, Moldova'da olmuşdu, Eqlas'da. Orada düzdür. Orada da səhvliyi eləmişdim. Amma yaxşı döyüşmüşdüm. İndi məğlubiyyətlər də olurdu. İndi idmançı onu həzm eləməlidir. O idmançı ki, məğlubiyyəti... Ondan düzgün nəticə çıxarmaq lazım. Bəli, bəli, düzdür. O, hər kəsin başına gəlir də, yəni məğlub da olarsan, qalib də gələrsən. Düzdür, yəni nəticə çıxardırıq. Gəlir o səhvlərimiz üzərində işləyirik. Yəni aylarla, günlərlə, yəni günümüzü ona sərf edirik ki, bu səhvləri buraxmayaq. Bəs qızların MMA ilə məşğul olmasına necə baxırsınız? Sizcə bu düzgündür? Normal şəkildə düzgün var. Bizim belə deyim də, normal MMA vuruşan qız idmançılar da var. Çünki ölkəmizdə, bizim ölkəmizdə də var. Belə deyim, artıq tanımış simalardan biri Zutova Gözəl. Zutova Gözəl həm güləşçidir, həm judo güləşir, həm sərbəst güləş, həm də MMA vuruşur. Həm də yaş, yaşına görə, yəni yaxşı döyüş. Neçə yaşı var? Haradasa səhv eləmirəmsə, yox, 34-35 arası yaşı var. Bu idmana ümumiyyətlə yaş həddi var, müəyyən yaşa qədər döyüşə bilərsiniz. Yəni, MMA idman növündə özünüzdə görürsünüz, Yemilonka bu dəqiqə 50 yaşı var, yəni ayın 19-u döyüşəcək. Yəni, baxır insanın gücünə, baxır insanın... Özünə olan inamına. İradəsinə, inamına, haradasa bir 50 yaşına kimi döyüşmək olar. Amma... İnsan da var ki, karierasını tez bitirir. Tez bitirir. 28, 30, 32. Zədə söhbətləri var da. Yəni siz idman... neçə yaşınızda gəlmişsiniz bu idman növünə? Bu idman növündə mən gəlmişəm 20-21 arasında. Mən... 21 yaşa qədər bir çox idman növü ilə bəli, məşğulmuşsun. Bir də burada vurguladım ki, MMA idman növü elə şeydir ki, yəni ən vacibi güləşi bilməlisin. Güləşdir, cidodur, sambodur. Yəni, bu daha çox kömək eləyir də. Yəni. 100%. Yəni, MMA-da 90% yəni, güləş rolu oynayır. Yəni, özünüz də baxdığında görürsünüz ki, yəni, Xabibgilin dəstəsi, hamısı güləşir. Yəni, MMA-da ancaq güləşdir. Yəni, 100% güləşi bilməlisən, cidonu bilməlisən. Yəni, yüksək səviyyədə rol oynayır. Sonuncu yarış Moldova'da dediniz. Bəli, bəli. Elə bil ki, qalib gələndən öncəsi yarışı Moldova'da olmuşdu. Orada biz hazırlaşmışdıq, Samir müəllim dediyi kimi yüksək səviyyədə hazırlıq aparırıq da biz. Klub rəhbərləri sağ olsun, bizə yüksək səviyyədə şərait yaradır. Onlardan bizə şərait yaratmaq, bizdən də məşq edib bayrağımızı yüksəklərə dalğalandırmaqdır. Əlbəttə, artıq indiyə kimi neçə dənə döyüş keçirmişsiniz? Mənim 9 dənə döyüşüm olub, 5-in qalibiyyətlə, 3-ün məğlubiyyətlə, 1-in nisiyyətlə. Bəli, bəli. İnşallah ki, bundan sonrakılar da qələbələrin cərgəsinə düşülər. Bəli, bizim də bir arzumuz oldu ki, vətəni layiqində təmsil eləmək. O üç rəngli bayraq üçün döyüşmək lazımdır sona kimi. Necə ki, vətən müharibəsində döyüşmüsünüz. Bəli, bəli. Mənə elə gəlir ki, indi də ringdə sözünüzü deməlisiniz. Studiyadayıq. İstəyirəm ki, bu idman növünə olan maraqdan danışaq. Ölkəmizdə... Hal-hazırda maraq necədir? Perspektivli idmançılarımız varmı? Gələcəkdə daha yaxşı nəticələr görə bilərikmi? Bu suala istəyirəm, ikiniz də cavab verəsiniz imkan varsa. Buyurun. Artıq belə deyək də, əvvəl necə olimpiski vidlərə maraq var idisə, güləş, judo, boks, artıq MMA idman dövünə də Azərbaycandan maraq daha da çox artıb. Yüksək səviyyədədir. Çünki adətən belə deyim, gənclərimiz və yeni yetmələrimiz dəhşətli dərəcədə ancaq MMA-ya gedirlər, MMA idmanı növünü reklam edirlər, təbliğ edirlər. Özə bizim ruhumuzda da bir döyüşkənlik var da, yəni biz döyüşkən xalq. Azərbaycan milləti, bəli, döyüşkən milləti, xalqdır. 44 günlük istəyirəm, müharibədə də öz gücümüzü göstərdik. Elə sonuncu dəfə 2020-ci ilə biz döyüşkən xalqıq, biz ancaq qabağa getməyi sevirik. Deməli, əvvəllər bir 5 ilə, 6 ilə arxaya baxsaq, MMA zalları az idi. Yəni, həddindən artıq az idi. İndi baxırıq ki, indi baxırıq da saytlara, ora-bura görürük ki, ancaq MMA məşqi, MMA məşqi, MMA qaydası döyüşmək. Yəni, elə bil ki, millətin axını var.
MMA'ya, qaydasız döyüşə. Ancaq gəli məşqlərin, həm də onların, necə deyirlər, yəni məşqlərin hamı müəllim kimi haradasa 3-5 nəfəri yığıb özünə məşq etsə bilər. Ancaq bunların bir praktikası da olmalıdır. Praktika da olmalıdır, bəli. Amma demək olar ki, azdır. Yəni məşqlərimiz azdır. Yəni böyük məşqlərimiz var. Düzdür, bəyək qeyd elədik. Ruslan müəllim var, Tofiqin müəllimi, Şəhriyar müəllim, Bəxtiyar müəllim, Azad müəllim. Yəni bunlara baxıb, yəni götürmək lazımdır. Yəni məşqçiliyi. Hal-hazırda elə məşqdən kadrlar gedir. Bəli. Qızların döyüşdüyünü şahid oluruq. Bu haqda nə deyə bilərsiniz bizə? Xanım. Bəli, xanım döyüşür. Azərbaycanlıdır yoxsa? Hə, bizim məşqdəndir deyəsən. Tünzələrdir. Bu mənlə Moldovada yarışda olub. Tünzələ. Mənlə o dedi, bayaq ki, dediyim yarışdı. Son yarışdı. Bəli, bəli, mənlə yarışdı olmuşdu. Bunu oradan tanıyıram. Bu bizi 55 kilogramda, 55 ya da 60 kilogramda təmsil edir. Amma özü Rusiyada, Rusiyada qalmalı, yaşamalıdır. Bəli. Hiss olunur ki, bəqiqətən, yəni, maraq elə bir getdiyicə artır. Mən inanıram ki, bu verilişimizdən sonra da Samir müəllimin özünə, nə bilim, əlaqə saxlamaq istəyən, Bəli, yaxşı döyüşlərdə döyüşüb. Bura Gürcistan olmalıdır məncə, burada qalib gəlmişdir, sanırım. Bir çox yarışlarda qalib gəlir və normal rezultatı və tanımış idmançılarımızdan, yəni ünsat mümkün nə deyim, öndə gedənlərdəndir. Yəni tanımış Sima, da tanınan Sima. Bir qədər əvvəl əslində biz qadının, Kseniya bununla bağlı sual vermişdir də ki, qadının idmanla, ümumiyyətlə, yəni MMA ilə məşğul olmağı necə baxırsınız? Mən istəyərdim ki, yox, əslində kənardan belə hamımıza normal görsənir. Hamımız normal baxırıq. Ancaq indi biz həm də bir, necə deyim, bir kişi kimi istəyərdim ki, buna cavab verəsiniz ki, qadını idmana getməyə nə qədər bizdir? Özünü müdafiəyə getmək üçün, sərbəst məşq eləmək üçün yaxşıdır. Amma komanda şəkilində, oğlanların içində şəxsən mən Yəni, yaxşı baxmıram. Öz adımdan danışıramsa, bir kişi kimi mən onu qəbul eləmərəm. Özə qadının, misal, valibola getməyi, həndibola getməyi haradasa, başa düşünəndə... Hamı, bəli, qadınların içində olur. Valibolun elə ən maraqlısın qadınlar oynuyorlar. Onu da bax, qeyd edəyim. Bunu mütəqəssislərə deyirlər. Kişilərə nisbətən qadınlar daha qəşən oynuyorlar onu. Həndiboldur, bəli, həndiboldur. İncəlik var da, nə bilim, fərqli görsənir. Ancaq, yəni, qadının bir qədər döyüş növləri ilə məşğul olmağı Olar ya, məsəl üçün, karate ilə olar, taekwondo ilə olar. Mən də şəxsi fikrimi deyirəm, amma indi Kseniya bizə indi ola bilər bir təhər baxsın. Bəlkə MMA ilə məşğul olmaq istəyirsə, problem yoxdur. Fikrindən yayındırdım onu. Sizcə, qadının müğənni olması yaxşıdır və yaxud MMA ilə məşğul olması? Valla, elə bir çətin bir sual veririz ki, hərənin müğənni baxır nə müğənnisi? Yəni, biri var toylarda, biri var sənətkar, muğam sülubunda oxumaq. Yəni, muğamdırsa, mən həqiqətən onu dəstəyərəm. Estradadırsa? Estradadırsa, onun bir az, nətər deyim, başqa cür olub. Amma muğamı dəstəyərəm, yəni, alqışlayarım. Mən istəyirəm, siz bizə 2020-ci ildən danışaq sizə. Çünki hər kəs, misal üçün, indi harada qazi görəndə adam ilk növbədə ağlı döyüşlər gəlir. Adam istəyirsən, o haqda danışırsan. Çünki biz, şəxsən mən özüm iştirakçı olmamışam, kənardan eşitmişəm, bir də görüntülərdən görmüşük də. Möhtəşəm qələbəmiz haqqında hər kəs danışır. Ancaq onun iştirakçısı danışmağı bir başqadır. Bəli, Qarabağda, elə bil ki, mən Füzuli Kəlbəcər istiqamətində qoşuldum döyüşlərə. Bildiyimiz kimi, yəni, Qarabağ döyüşü, ağır döyüşlər oldu. Allah şəhətlərimizə rəhmət eləsin. Amin. Yəni, var gücümüzlə, nətər deyim, iradəmizlə, yəni, döyüşə qatılmışdı. Bir dənə məqsədimiz oydu ki, yəni, mən özüm Qarabağlıyam, mən özüm Laçınlanım. Mənim elə, orada da ölsədim, mənim yenə də irəliyə gedib Qarabağı azad eləməkdir. Yəni, yüksək səviyyədə Qarabağda döyüşən 052 olub. Buradan bütün 052-nin əsgərlərin, zabitlərin salamlayıram. Allah şəhidlərimizə rəhmət eləsin. Yəni, sözün 052 deyib də bu yüksək səviyyədə erməni ilə üzbəyəz döyüşən 052-ni buradan salamlayıram. Bax, Laçında olmuşdur zümumiyyətlə, yoxsa... Xeyr, Laçında belə gedmişəm, amma döyüşlərdə olmamışam. Mən
Yox, işğaldan əvvəl, yəni sonra doğulmuşsunuz da? Bəli, bəli, işğaldan sonra olmuşam, amma Laçında döyüşlərdə olmamışam. Laçında döyüş olub, Güləbirtdə olub. Yəni Laçın özündə olub. Hələ getməyə qismət olmayıb ki Laçına yoxsa? Gedmişəm. Gedmişsiniz. Yəni dövlət xəstəliyi istəyirdi. Məsəl üçün mən eşitmişəm, atam, anam, hər kəs evdə ən əzizlərim ordandır. Bizim əslimiz, kökümüz hamısı ordandır, ancaq mən özüm görməmişəm. Mən burada doğulmuşam. İnanın siz. Ancaq o vətən həsrəti ilə ki ailə yaşayıb bu ailənin içində olmuşsan da ən azından elə, o hisslər var idi. O Laçına gedəndə yaşadığın hisslərdən istəyirəm. Mən çox vətənpərvər insanam. Yəni mənim dostlarım bilir. Elə mənim dilimdən Qarabağ Laçın düşmür. Mən onun həsrəti ilə yaşamışam. Mən təsəvvür edin ki baxmayaraq ki görməmişsiniz. Görməmişəm. Halbuki mənim Laçın musiqisi ilə mən axırıncı döyüşümə çıxmışam. Mənə bir çoxu güldülər ki, bu toy mahnısıdır. Belə dedim, o toy mahnısı da olsa, Allah rəhmət eləsin Məhəbbət Kazımova. Yəni, o musiqi ilə mən çıxdım ki, yəni, özümdə o qədər nətər deyim. O ruh yüksəkliyi. Bəli, o ruh yüksəkliyi. Əlavə motivasiyadır. Çox, çox. Bəlkə də mənim orada döyüşməyim, belə güclü döyüşməyim. Bir dəqiqə mən döyüşdüm, amma səhvliyim oldu, amma mənə o ruh verdi, həqiqətən. Yəni, mən Laçına məsəl üçün... Əlavə güc verir adama. Bəli, bəli, həqiqətən vətən sevgisidir. İçdən gələn başqa bir şey. Onu mən burada nə qədər saatlarla oturum, danışım, deyim, valla, yəni, fikrimi çatdıra bilməyəcəm. O içdən gələn bir sevgidir, məhəbbətdir. Yəni, hər insana da qismət olunur. Belə, bizim artıq yavaş-yavaş vaxtımızda yekunlaşmaq üzrədir. Ancaq istəyədim, son demək istədiyiniz sözlər haqqında nə danışmaq istəyirsiniz? Son deməyimiz bizə qalır ki, təşəkkür bildirək. Sizə təşəkkürümüzü bildiririk. Rəhbərliyimizə təşəkkür bildirir ki, belə bir gözəl veriliş açıblar. Biz idmançılara həmişə işıqlandırırsınız. İlham müəllimə təşəkkür edirəm, Yasamaryon İdman İdarəsinin rəisinə. Bizim klubun rəhbərinə, Qafar Fuad klubun rəhbəri Eminov Qafara dərin təşəkkürümüzü bildirir ki, həmişə biz idmançılara dəstək olur. Və Samir müəllimə sağ olumu bildirirəm, həmişə əziyyətimi çəkir. Sağ mənimlə demək istəyirəm. Mən də Hüseynova sözünə qoşularaq sizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bizi dəvət edirsiniz, idmançıları işıqlandırırsınız. Qulu rəhbərliyi Eminov Qafara, Qafar bəy, öz təşəkkürümü bildirirəm ki, bizə aramsız öz köməklərini, öz dəstəklərini göstərirlər. Öz təşəkkürümü bildirmək istəyirəm buradan Gənclər və İdman Nazirinə, Başkəl Gənclər və İdman Baş İdarəsinin rəisi Cənab Raqif Abbasova. Öz təşəkkürümü bildirəm ki, bunlar aramsız xidmət aparırlar, hər zaman idmançıların yanındadırlar. Dəstəkdirlər. Bir də son sözümü deyim, cənab prezidentimizə təşəkkür edirik ki, hər zaman idmançıların yanındadır, hər zaman böyük dəstək olur. Təşəkkür edirəm. Minnətdaram, çox sağ olun, uğurlar arzulayırıq gələcək yarışlarda da. Ölkəmiz layiqincə təmsil eləmək lazımdır, bu ölkə ona layiqdir. Siz də var olun, çox sağ olun. Çox sağ olun. Bəyəz tamaşaçılar saat 10-a yaxınlaşır, bu o deməkdir ki, idman xəbərlərinin ilk buraxılışının vaxtıdır. Həmkarım Nigarın təqdimatını da izləyəcəksiniz. Daha sonra yenidən studiyamızda ikinci hissədə görüşənədək. Bəyəz tamaşaçılar, verilişimizin ikinci hissəsi artıq efirdədir. Bir daha sabahınız xeyr, bizim indi çox maraqlı qonaqlarımız var və çox maraqlı idmanlarla danışacaq. Peşəkar boksdan danışacaq, qonağımız da var. Nəinki studiyamızda? Studiyamızın iki qonağı var, ancaq ölkəmizin də qonağı var. Əslində, qonaq deyil, o da öz ölkəsində deyil, yəni Türkiyədən gəlib. Tanınmış boksçu Sərdar Avcı və Tariyyə Cəfərov, boksçu. Biz yarışlardan başlayaq. Tariyyə bəy etiraz eləməsə, digər qonağımızdan, Sərdar bəylə başlayardıq verilişimizi. Çünki qonağımız da hər halda məni gəlir. Biz də nəzərə alsaq ki, qonaqpərvər xalqıq və Sərdar bəydən fikirlərini alaq. Son yarış harada olmuşdu Sərdar bəy? Azərbaycana gəlişiniz haqqında danışın. Azərbaycana burada peşəkar boksun turnuvası vardı. Tariyal gibi Azərbaycanın dəyərli boksörü qardaşlarımız maça çıxdı. Ben de bir ay önce, bir ay değil iki hafta önce bu WBC'nin international ünvanı için mücadele ettim. Tamaşaçılarımıza. Şöyle göstereyim. Olur mu ben? Alır mı onu? Tabii ki, lütfen. Baba öyle bir... Sağ olun. Beləz tamaşaçılar gördüğünüz gibi. Azərbaycan məşhur bir filmi var ya, deyir Yaşan, məni oxumasan kəmər belimdən dişir. Həmin o kəmərdir.
Bildiğimiz kimi gümüşdü. Bu boksda, peşəkar boksda WBC ən yüksək yəni versiyadır. Evet, versiyadaki Sərdar bəy də bax həmin o WBC versiyasına aid olan kəməri bizim studiyamıza gətirib. Onun sahibidir. Özü də bildiyim qədər bu bir qədər əvvəl, yəni ikinci hissə başlamamışdan əvvəl söhbət elədiyi, həmin o söhbət zamanı məlum oldu ki, sən demə Mike Tyson'ı məğlub eləyən Deni Williams. Sərdar bəy onu da məğlub eləyib. Yəni. Sərdar bəy, digər uğurlarınızdan danışmaq istəyirəm. Digər kəmərləriniz var. Gəlin onları da birlikdə göstərək. Orxan, bir saxlayayım, sən də göstər. Bu da WBC-nin Silver Agent kəməri. Bu da WBC-dir, ancaq bu Asiya. Evet, bir təsir üçün nəzərdə tutulan yəni kəmərdir ki, Sərdar bəy bunu da qazanıb. Bunda bir də qaldı İndiyalı rəqibimi unutmuşdum. Hindistanlı bir nömrəli boksçu Kuldeep Singh-i məğlub etdi o kəmərdə. Burada sonuncu kəmərimiz. Bu da dünya çempionluq kəməri. Dünya çempionluq kəməri. Bəli. UBO Federasyonunun bu da. Bunu kim məğlub eləmişdiniz? Bu da Kazakla oynamışdım. Kazakistanlı rəqibi məğlub. Evet, Kazakistanlı. Sərdar bəy, Azərbaycana artıq kaçıncı gəlişiniz bu? Azərbaycana çox eskidən, Türk milli takımındaykən, milli takımın birinci adamı ikən, buraya olimpiyat oyunları için gəlmişdim. Atina olimpiyat elemeleri için. Azərbaycanın efsanevi şampiyonu, buradan da kendisine selamlar gönderiyorum. Maç yaptık ama benim yaşça büyük ve abimdir, kendisini de çok severim. Agası Mehmedova, onunla burada pol finalde vuruşmuştuk. Kendisini çok seviyorum. Dün de zaten beraber de kendisiyle görüştük. Azerbaycan, Türkiye olarak biz iki millet bir devletiz biliyorsunuz yani. Evet. Benim Azerbaycan halkını her zaman sevgim ve saygım sonsuz. Çünkü biz gerçekten Azerbaycan'la tüm kardeşlerimizi kendi öz kardeşimiz gibi görüyoruz ve seviyoruz. Hatta Türkiye'de bazen görmüş olduğumuz Azerbaycanlı kardeşlerimiz de oluyor, geliyorlar. Hı. Onlar da kendi evlerinde gibi ki nasıl ben burada kendi evimde gibiysem onlar da öyle, çok şükür hep böyle kardeşçe beraber mücadele etmeye devam edeceğiz. İnşallah. Tarih Bey, sizden devam edelim. Siz de bildiğimiz kadar dün deyorsan son dövüş geçirmişsiniz. Sıra habim var. Herkesi salamlayıram ben de. Sağ olun, davet ettiniz. Bəli, ayın 19-u Bakıda böyük bir peşəkar boks turneri keçirildi. Kuveyt, Pakistan, Türkiye boksçuları da dövüşe katılmışlar. Rəqibim Pakistan'dan idi. 8 dövüş keçirtmişdi. 6 qələbəsi, 2 məğlubiyyəti var idi. Birinci randda 2 dəfə nakdauna göndərərək döyüşdən qalib ayrıldım. Şükür olsun Allah. Ümumi peşəkar boks reytingində 23 döyüş keçirtmişəm. 18-ini udmuşam, 5 dəfə udmuşam. Onlardan 17-sini nakatını udmuşam. Bir də Sərdar Ravzı da xoş gəlib ölkəmizə. Həm turnerə rəng qatdı. Təbii ki, həm də Azərbaycanın, Türkiyənin qürurudur, fəxridir. Yəni, güclü adları udub. Deni Williams kimi, Tony Salam, Nigeriyanın bir nömrəli boksu, dünya ulduzu Tony Salamı yəni udaraq WBC-nin internasional çempion oldu. Hansı ki, bunu dünyanın 5 ulduz, top 10-luqda olan döyüşçüləri bu kəməri vuruşur, sonra keçir ora. Ölkədə də boks yaxşıdır, peşəkar boks artıq il yarımdır, ya daha da inkişafa doğrudur. 48 tanınmış profesional boksçularımız var. Azərbaycanın. Bəli, artıq dünya arenalarında sözlərini deyirlər. MCM Promotion, sonra Qarapapaq Promotion, bir də TCA Promotion birgə təşkilatçılığı ilə bu yarış keçirdi. Sərdar Avcının da gəliş səbəbi həm fəxri qonaq kimi çağırıldı, həm də ki, Türkiyəli Fətiyədən olan boksçu Kubilay Alcın burada bizim Azərbaycan boksu ilə döyüşdü. Universal Boks Organizasiyasının dünya kəməri uğrunda. Və qalib ayrıldı. 6 rant döyüşdü, 7-ci rantda bizim boksunun Çindən aldığı travmaya görə Kubilay Alcı döyüşdən qalib ayrıldı. Dünya çempionu oldu 19-undakı olan yarışda. Təbrik edirəm sizə. Belə istərdim biraz mövzudan kənara çəkilim və istərdim siz elə Azərbaycanımızdan danışasınız. Bildiyimiz qədərində siz ilk dəfə deyilsiniz ölkəmizə gəlirsiniz. Ölkəmizdə gördüyünüz, bəyəndiyiniz, getmək istədiyiniz və yaxud olduğunuz yerlər haqqında danışasınız biraz bizə. Yəni, Azərbaycanı kəndi dediyim gibi, evimiz gibi görürüz. Bakı çox güzəl bir yer. Buraya daha öncə 2004-2005 yıllarında və 2006 yılında gəldim. Sonra uzun bir yerdən sonra işte şimdi gəldim.
Gerçekten Azerbaycan çok güzel ve çok gelişiyor. Burada boks da çok gelişmiş. Bu arada Profesyonel Boks Federasyonunuz da kuruldu. Tebrik ediyorum. İşte başkan olsun, as başkan olsun, eski dünya şampiyonu Ferhat Açılov, kendisini tebrik ediyorum. Ferhat Açılov. Çok büyük yani çalışmalar yapıyorlar. Dünya boksunda, Amerika'da, Madison Square Garden'da Ramal Amanov gibi boksörleri ringe çıkartıyorlar yani. Azerbaycan'ın gururu bunlar. Biliyorsunuz Madison Square Garden'da Muhammed Ali'nin Mike Tyson'ın dövüştüğü arena. Yani burada bir Azerbaycanlı boksörün dövüşmesi hepimize büyük bir onur veriyor. Daha böyle birçok şampiyon boksör çıkmaya başladı. Tabi bunda işte böyle Taryal gibi de önce olan boksörlerin ve çalışan grupların olması büyük avantaj. Çünkü bir örnek lazım. Yani bakacaklar ki sporcular oluyor işte yapıyorlar. Biz de yapalım gibisinden. Ben tebrik ediyorum. Azerbaycan Profesyonel Boksunu, sizin spor nazir diyorlar. Bakanınızı tebrik ediyorum. Çünkü son zamanlarda Azerbaycan birçok branşta başarı elde etti. Sadece boks değil, diğer branşlarda da bayağı bir atakta. Yani burada olmaktan gurur duyuyorum. Serdar Məlim, dediğiniz kimi siz uzun müddətdir Bakıda olmamışsınız Azərbaycanımızda, 2004-cü ildən qeyd etdiyiniz. Bəs dəyişikliklər barədə nə deyə bilərsiniz? Yəni, dəyişildi mi şəhərimiz? Çox gelişmiş yani. Gəldiyim zaman yeni-yeni büyük-büyük binalar dikilmiş. Şehir daha da güzelleşmiş. Yani biz Azərbaycanı bu şekilde görüncə gurur duyuyoruz, onur duyuyoruz. Hani gerçekten buraya ailemle de gelip gezmeyi çok isterim. Çünkü gerçekten burası çok güzel bir yer ve sevdiğimiz bir yer. Serdar Məlim, beğendiğiniz bir yer var mı Bakıda gitmeyi? Targovi Center. Targovi. En beğendiğiniz restoran? En beğendiğim restoran. Şimdi ismini söylemeyeyim ama dün oradaydım. Neden söyleyin? Napoli diye bir yer vardı, çok beğenmiştim orayı. Okey, ve sen sevdiğiniz yemeğimiz? Sevdiğim yemek. Gerçi bu Ukraynalılara ait ama borş çorbası çok güzel diyorlar demişti. Ve sizin lüle kebabınız çok meşhur. Bir de kartoşka diyorlar, yapıyorlar. Sigriba mı diyorlar. Çok, ben de istedim yani. Lütfen. Şeyden sonra, stüdyodan sonra buyurun gelin, ben misafir edeyim sizi. Siz de misafirmişsiniz yani biz. Çok teşekkür ediyoruz. Tarihe Bey, karşıdaki yarışlardan danışaq. Hansı yarışlar gözləyir sizi? Yanvar ayının 25-nə hazırlıqlar görürük inşallah. WBC-nin Asiya, bir də WBC-nin əsas dünyanın silver kəməri uğrunda döyüşlər keçiriləcək Azərbaycanda. Möhtəşəm bir yarış olacaq. Buna hazırlıqlar gedir. Ben unutmadan söyleyeyim. Buyurun. Bizim Türkiye profesyonel boks tarihinde ilk kadın boksörümüz WBC Silver ünvanı alan Serenay Çetin dünya şampiyonluğunun finaline çıkan ilk Türk kadın profesyonel boksörümüz kendisi. İnşallah onun dünya şampiyonluk zorunlu eleme yani geçici dünya şampiyonluk ünvanı WBC dünyanın en büyük federasyonunun dünya şampiyonluğu ünvanını inşallah Azerbaycan'da oynayacak. Bu Türk tarihinde bir ilk, ülkemizde çok büyük coşkuyla karşılandı. Bizim başarımız, sizin de başarınız. Yani elbette. İnşallah maç burada olursa zaten özellikle de sizleri davet edeceğiz. Serenay Çetin burada ya Amerikalı ya Meksikalı rakibine karşı mücadele verecek. Bu çok büyük bir ünvan. Yani bəs siz özünüz Serdar Bey, kaç yaşa kadar yani devam etmek istiyorsunuz yani bu boksla, profesyonel boksla? Şimdi hala devam eleme yani planda var yani. Boksa ben 7 yaşında başladım küçükken. Hı hı. Amatör boksa başladım Fenerbahçe Spor Kulübü'nde. Uzun yıllar Türk amatör milli takımında oldum. Birinci adam oldum. Yıldızlar, gençler, büyükler takımında mücadele ettim. A milli takımında mücadele ettim. Avrupa Dünya Şampiyonası gibi amatör yani sizde heveskar diyorlar galiba amatöre. Heveskar olarak mücadeleler verdim. Olimpiyat kadrosundaydı Türkiye'nin. Daha sonra zaten bir boksörün profesyonel yaşantısı ortalama 20, 21, 22 yaşında başlıyor. Bu tarihten beridir de profesyonel boksla uğraşıyorum. Yani herkesin hayali olan dünya şampiyonluğu, dünyanın en büyük federasyonu olan WBC ya da WBA böyle büyük federasyonların dünya şampiyonluğunu alıp
Sonra bu bir aynı zamanda iş. Biz bundan geçiniyoruz. Bundan para kazanıyoruz. Bizim işimiz boks yani. Yeterli olana kadar çalışıp gücümüz yettiği kadar devam edeceğiz. İnşallah. Ama inşallah sağlığımız el verdiği süre içerisinde devam edeceğiz. Şu anda hiçbir mani yok. Allah'ın izniyle inşallah devam edeceğiz yani. Bir sakatlığımız yok yani şu anda. Şükür. Talib Bey, bizdə peşəkar boksla bağlı, misal üçün, bir qədər sizə elə gəlmirmi ki, axsamalar var nə mənada? Yəni, idmançılarınız o qədər də çox tanınmırlar. Tanınmamaqların səbəbi sponsor problemləridir. Yəni, bizim yaxşı boksçularımız, döyüşçülərimiz çoxdur. Sadəcə sponsor problemləri var deyən, onları üzə çıxarda bilmirlər. Yəni, gücləri var, talantları var. Boksları var, hər şey var. Bir dənə sponsor problemlərdir. Ümumiyyətlə, son vaxtlar, yəni, həvəskar boksdan gələnlərin yəqin sayı çox olar. Peşəkar boksa gəlmək istəyənlər. Ümumiyyətlə, bu il Azərbaycan Peşəkar Boks Federasiyasının 13-cü artıq peşəkar boks gecəsi keçirildi. Yəni, 13 dəfə yarış oldu. Yəni, bir ilin içində az nəticə verməmişik. Bizdə, məsəl üçün, Universal Boks Organizasiyasının 61 kg çəki dərəcəsində dünya çempionu verdik, Seymur İsayev. O da Pakistanlı, Pakistanın bir nömrəli, Muhammed Bilalı uddu 5-ci rad nakavtdan dünya çempionu oldu. Və sonra Ayxan İsmailov Universal Boks Organizasiyasının beynəlxalq kəmərinin çempionu oldu. Artıq bu il bizim ölkədə 13 peşəkar yarış və 3 dəfə titul, yəni kəmər döyüşü keçirib. Bu da böyük bir uğurdur bizim üçün. Yəni, ümid edirəm ki, qarşıdan gələn il daha böyük uğurlara inşallah uşaqlarımız imza atacaq. Yəni, inanıram, perspektivli boksçularımız var. Bir də bir sonuncu sualımı vermək istəyirəm, vaxtımız azdır əslində. Ringdəki sizi təqdim edirlər. Bəli. Yəni, o təqdimatdan çox şey mi asılıdır? Həm də özünüzü necə təqdim edərdiniz, misal üçün? Təqdimatdan çox şey asıldı. Təqdimat var, adama motivasiya verir, qızışdırır səni. Təqdimat da var ki, nastereyla körüyür. Əhval uyuyur. Bir də ki, çətin ringə girənə kimi də, o bütün bokserlərdə həyəcan olur kanata içəri girənə kimi. Artıq içəri girdin, evimiz kimidir də, ikinci evimiz kimidir. Ondan sonra ürür, hər şey orada başlayır. Təşəkkür edirəyim. Sərdar bəy, çox sağ olun. Gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Bizdə. Söyləmək istədiyiniz bir şey var mı? Çox tatlısınız. Zamanınız çox az, ancaq yəni buyurun. Çox təşəkkür edirəm. Mən buradan sizin bu tatlı sohbetiniz üçün çox təşəkkür edirəm. Buradan tüm Azərbaycan halkına gerçəkdən onları çox sevdiyimi söylüyorum. İyi ki varsınız. Sağ olun, var olun. Siz sağ olun. Biz sizlə gurur duyuyoruz. Biz də sizinlə. Çox memnun olun. Biz qardaşıyız. Sağ olun. Təşəkkür edirik. Talib bəy, sizin də... Mən də bizə böyük dəstəyi olan Federasiyamızın birinci vitse-prezidenti və Azərbaycanın ilk dünya çempionu Fərhad müəllim Azalova dərin təşəkkürəmi bildirirəm. Bir də təşkilatçılığa görə Qavarpaq Promotion Agil Azalov və MCM Promotion Cavidan Məmmədova dərin təşəkkürəmi bildirirəm. Biz sizə təşəkkür edirik. Şərait yaradırlar. Biz sizə təşəkkür edirik. Uğurlar inşallah. Sağ olun sizə. Bax belə. Bəli, tamaşaçılar, vaxtımız artıq sona çatdı. Biz sizlərlə sağollaşmalıyıq, amma sabah sizlərlə yenidən görüşə gələcəyik. Sağ olun, salamat qalın. Özünüzdən müğayət olun, görüşərik. Hələlik.